Natiq həkim, bu məsələdə sizin fikirləriniz təbii ki bizim üçün maraqlıdır ki, koronavirusa yoluxma sayında artım müşahidə olunur. Necə olur ki, yay aylarında koronavirusa yoluxmada artım görürük biz? Həm də bu bizə onu deməyə əsas verirmi ki, payız aylarına doğru situasiya biraz da gəlizləşəcək? Hal-hazırda həm bizim ölkədə, həm də dünyada, həm Dünya Səhiyyə Təşkilatının verdiyi qərarlarda, yəni açıqlamalarda da görürük ki, bütün dünya ərazisində bu artımlar müşahidə olunur. Yay aylarında, ümumiyyətlə, bu hər zaman bizim üçün sentyabr, oktyabr aylarına hazır avqust ayından başlayaraq normal dönemlerde bile infeksiyon, virus infeksiyonu arttığı bir dönem hesab olur. Çünkü artık fəsli değişkenliği, mövsümü değişkenliği de burada öz rolunu oynuyor. Bununla yanaşı hala ki dünyada bitmeyen pandemiya dönemi olduğuna göre ve insanlar da ne kadar da devam etse de bu dönemde insanların özünün hem vaksinasiya olunanlarda hem de xəstəlik keçənlərdən ve müddəti üzerinden azaldığı için hemen dönemde bu avqust sentyabr aylarında yoluxma sayılarımızın nisbətən artış bunlara bağlı olarak da görürük. Hə, bu bizim için önümüzdeki aylarda, sentyabr, oktyabr aylarında daha çok artım olacağı için zemin yerde bilir. Yani, bu fikir verir ama hem indiki dönemde hem de önümüzdeki planlara baktığımız zaman yani gözlediğimiz klinikalar hastalığın daha ağır değil, daha yüngül keseceğini gözlənir. Çünkü artık hastalığın belli, virulentliği aşağı düştüğü için yoluxduruculuk, yani yoluxduruculuk kabiliyyeti, hastalığın klinik gedişatında ağırlaşma kabiliyyeti de aşağı göstericilerde olduğunu bile bu fikirler bize esas verir. İndi pandemiya mövzusunda ortaya indi meymun çiçək virusu da çıxıb. Bu da bir tərəfdən digər bir problemdir. Və meymun çiçəyi fövqəladə hal kimi qiymətləndirir, amma bu koronavirus pandemiyasıdır. Necə fikirləşirsiniz? Payız aylarında xüsusən qripdən vaksinasiya ilə bağlı məsələ gündəmə çıxır. Vətəndaşlar marağı olan, belə demək mümkünsə həkimlərin dilindən desək, daha məsuliyyətli olan gedir qripdən vaksinasiyadan keçir ki, xəstəliklər yaranmasın, digər problemlər olmasın. Payıza doğru qripin də artacağı gözlənilir. Digər respirator xəstəliklərin də siz bu barədə detallı şəkildə bilirsiniz. Bu aylarda ehtimal var mı ki, misal üçün, hansısa bir məhdudiyyət tətbiq edilsin və yaxud da belə deyək, daha sərt karantin qaydaları tətbiq edilsin və yaxud da məsələnin digər tərəfi ilə sizin informasiyanızı götürmək istəyərdik. Bu qrip vaksinləri nə qədər vacib olacaq payız aylarında və nə məsləhət görürsünüz? Qısa olaraq. Ümumilikdə biz hər zaman pandemiya dönemindən öncə belə bizim çox xüsusi risk qruplar var ki, 65 yaş üzeri kronik ürək xəstəlikləri, ağciyər xəstəlikləri olanlar, immunosupresiv müalicə alan xəstə qruplarımız var ki, bu qrupları biz hər zaman və xüsusən səhiyyə işlərinə biz bunlar yani birinci növbədə ümumilikdə hər kəsə qrip üçün influenza aşısı dediyimiz, influenza peyvəndi dediyimizi vurdurmağa məsləhət görürük. Çünki niyə influenza qripimiz peyvəndi? Bizi bundan öncəki bütün növlərlə orqanizmimizi tanış edildiyimizə görə biz payız qış mövsümünü daha rahat keçirik. Eyni qaydada indiki dönemde belə biz insanlara COVID-in vaksinasiya müddəti çatmışlara növbəti dozların vurdulması və onlarla bərabər həm də qrip üçün peyvəndlərin vurdulması da şiddətlə tövsiyə edilir. Bəzən insanlarda çaşqınlıq yaranır ki, bəs 2 dənə vaksin vurdurmaq bizim sağlamlığımız üçün ziyan olar mı? Bu hansı təhlükə yaradırdı? Xeyr, heç bir təhlükə yoxdur. Hər kəsin aktiv vaksin olduğu üçün heç bir əks göstərişi yoxdur. Rahat şəkildə vurdurula bilər. Amma sizin digər halınıza gəldiyində karantin qaydaları və bizim nə gözləyir baxımından danışsaq. Hal-hazırda mövcud statistik durumlara həm rəsmi qurumlar, Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta və Təbib tərəfindən verilən bilgə məlumatlarda belə ən son briefing açıqlamalarımızda belə verilən məlumatlarda bugünkü statistik göstəricilərimizə hər hansı bir sərtləşdirmə, karantin qaydalarında sərtləşdirilməsi gözlənilmir. Amma yenə de dediyimiz gibi bu önümüzdeki statistik göstəricilər əsasında dəyərləndirə biləcək bir mövzulardır. Amma insanlara şiddətlə tövsiyə edirik ki, xüsusən əhali qruplarına işləyənlərə, sırf ticari obyektlərdə işləyənlər, insanlarla kontakt olan risk qrupları, bunlarda əgər hər hansı birimizdə bir xəstəlik alaməti varsa özümüzü izolasiya eləməyimiz və kütləvi yerlərdə ehtiyac olan ara məsafəsidir, ara məsafəmizi saxlamaq, maskalardan istifadə. Sizin də sözünüzə qüvvət riayət eləmək lazımdır, siz də əvvəldə. Yəni ki, əvvəlki qaydalar indi də qalmaqdadır, siz də qeyd etdiyiniz kimi bunlara mütləq şəkildə riayət eləmək lazımdır.